Salam hörmətli izləyicilərimiz. Deməli Hövsan qəsəbəsi Adəm Marketin arxası Dremləndə gedən yolda 2.2 sotda təmtəmirli, kupçalı 4 otaq həyət evimiz çıxıb satışa. Evimizin çöl görünüşü, ətraf tam yaşayışdır. Evin altı maşın qarajı üçün nəzərdə tutulub və əlavə olaraq köməkçi otaqları var. Həyətə bir neçə maşın rahat daxil ola bilir. Qazı, suyu, işığı var. İstilik sistemi kombidir. Daxil olaq, evlə də tanış olaq. Ətraf tam yaşayışdır. Yolla 50 metr arası var. 212 nömrəli marşrutun dayanacağına 50 metr məsafə. Evə daxil olan kimi belə bir geniş koridor. Sağ tərəfdə mətbəx nəzərdə tutulub. Bura bir yataq otağı. Bura ikinci yataq otağıdır. Bura da üçüncü yataq otağı. Evimizin ümumi sanitar qovşağıdır. Aksesuarlar hamısı qoyulacaq. Bu da evimizin geniş qonaq otağı. Bir də qeyd edeyim, Hövsan Adəm Marketin arxası. Drimləndə gedən yolda marşrutla 212 nömrəli marşrutla 50 metr məsafədə. 2.2 sotda 4 otaq kupçalıdır. Qazı, suyu, işığı var. İstilik sistemi kombidir. Ətraf tam yaşayış. Bu evimizin start qiyməti 115 min manatdır. İnşallah real alıcı olarsa qiymətdə razılaşmaq olar.